Vətən müharibəsi Azərbaycan ordusunun nə qədər güclü olduğunu göstərməklə yanaşı, bizim əslində kimə qarşı döyüşdüyümüzü də göstərdi. Ermənistan bu müharibədə özünün əsl simasını təqdim etdi. İlk olaraq ermənilərin Azərbaycana qarşı istifadə etdiyi silahlara nəzər salaq. Ermənistan ordusunun arsenalında olan Qrad, Smerç, Uragan tipli reaktiv yayılım ateş sistemləri əksər hallarda yaşayış məntəqələrini atışa tuturdu. Tək tərtəri ya da salsaq kifayət edər. Bundan əlavə elə bir kənd və ya yaşayış məntəqəmiz olmadı ki, ora reaktiv yayılım ateşli raketləri düşməsin. Bu azmış kimi düşmən mülki obyekt və yaşayış məntəqələrini, eləcə də şəhərlərimizi SCAD, Toçka U, İskəndər operativ taktiki raketləri ilə də atışa tuturdu. Dəfələrlə Gəncə, Mingəçevir şəhərlərinə raket zərbələri indirilmişdi. Hətta müharibədən uzaq ərazilərdə belə operativ taktiki raketlərin zərbələri ilə bağlı faktlar var. Atış məsafəsi 300 kilometrə qədər, döyüş başlığının çəkisi 400 kilogramdan 1 tona qədər olan bu tip raketləri düşmən bir qayda olaraq hərbi obyektlərə yox, mülkü əhaliyə qarşı yönəldirdi. Düşmənin əsas məqsədi mülki əhali arasında itki sayını maksimuma çatdırmaq və bununla da Azərbaycanın qələbə əzmini qırmaq idi. 44 günlük müharibə zamanı elə bir gün olmadı ki, ermənilər Azərbaycanın mülki əhalisini atışa tutmasın. Hətta humanitar atəşkəs zamanı bizim yaşayış məntəqələrimiz raket atışına tutulurdu. Gəncənin SCAD raketlərinin atış altında qalması, bütün məhəllənin yerlə yeksan edilməsi, Bərdənin ardıcıl olaraq kasetli başlıqlar daşıyan Smerç ilə vurulması, cəbhə xəttə yaxın kənd və şəhərlərə daim müxtəlif tip raketlərin atılması ermənilərin faşist xislətini üzə çıxardı. Hər dəfə də düşmən raket zərbələri endirəndə qəlpəli fuqas və kaset başlıqlarından istifadə edirdi ki, bu da mülki əhalinin maksimum itkisinə gətirib çıxarmalı idi. Hər halda düşmən raket zərbələrini belə hesablayırdı. Bu tip raket zərbələri Avropada aparılan hərbi əməliyyatlar zamanı heç qeydə alınmayıb. Bir müharibə istisna olmaqla. Məhz faşist Almaniyası 2-ci Dünya Müharibəsində Böyük Britaniyanı durmadan raket ateşinə tuturdu. Qısa silahı adlandırılan bu raketlərlə London, Liverpool, Coventry şəhərləri dağıdılırdı. Eləcə də Alman faşistləri Avropanın bir sıra şəhərlərinə də V-1 və V-2 raketlərlə durmadan zərbələr endirirdi. O dövr üçün bu ən dəhşətli silah idi. Və şəhərlərə endirilən raket zərbələri nəticəsində həlak olan mülki əhalinin ümumi sayı minlərlə ölçülürdü. Tək Antwerp şəhərinə endirilən bir raket zərbəsi 567 nəfərin həyatına son qoymuşdu. İndi isə Alman faşistlərinin taktikasından istifadə edən faşist xislətli Ermənistan da müharibədə mülki əhali və yaşayış məntəqələrini raket zərbələrinə məruz qoyurdu. Ermənilər Alman faşistləri kimi hər bir silahdan ən vəhşi formada istifadənə əsas tutur. Əgər faşist Almaniyası özü raket istehsal və istifadə edirdisə, Ermənistan belə raketləri və ən əsası bu qədər raketi necə əldə edir? Hər bir silahın, ələxüsusda raketlərin ən dağıdıcı olduğunu bilə-bilə və ermənilərin faşist, dağıdıcı və qatil xislətini bilərəkdən onların nüvə silahından sonra ən təhlükəli silahı necə satmaq olar? Belə ölkələrə ən dağıdıcı silahların satışı qeydə alınsa da, niyə qadağan edilmir? Bir qayda olaraq, raket texnologiyaları və raketlərin satışı ciddi nəzarət və qadağan altında olduğu halda, Ermənistan satışı qadağan olan bu dağıdıcı silahları necə əldə edib? Suallar həddən artıq çoxdur və nəzərə alsaq ki, Şuşaya atılan raket satış üçün ümumiyyətlə qadağan olunub, onda təbii ki, bu sualın cavabını axtarmağa dəyər. Məhz raket texnologiyaları və raket silahlarının satışı ilə bağlı, ümumiyyətlə silahların satışı ilə bağlı olan bir sıra təşkilatlara biz Real TV olaraq sorğular göndərəcək və mütləq əsas sualımız da o olacaq. Satışı qadağan edilmiş raketləri Ermənistan necə əldə edib? Və mütləq bu sualın cavabını almağa çalışacaq. Alan kimi yenə də Real TV olaraq biz o sualın cavabını sizə təqdim edəcəyik.